İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə Ankara Universiteti arasında imzalanmış təhsil xidmətlərinin göstərilməsi və elmi əməkdaşlığa dair protokol çərçivəsində cari ilin 14-17 noyabr tarixində xəstəxanaların idarə edilməsi mövzusunda təlim təşkil olunub. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olmuş təlimin keçirilməsində məqsəd xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarının inkişaf etdirməklə icbari tibbi sığortanın tətbiq edildiyi tibb müəssisələrinin idarə etmə mexanizminin beynəlxalq təcrübəyə uyğunlaşdırmaqdır. Qeyd edək ki, Ankara Universiteti Türk Əməkdaşlıq və Koordinasiya Agentliyinin təşkilatçılığı ilə baş tutan təlimin açılış mərasimində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi və Türkiyə Respublikasının Azərbaycan Respublikasındakı Fövqəladə və Səlahiyyətli Səfiri Cahit Baxçı, TİKA'nın koordinatoru Fatih Yılmaz, Ankara Universitetinin rektoru Necet Ünvar və Universitetin Sağlamlıq Elmləri Fakültəsinin dekanı Əminə Özməti, həmçinin dövlət tibb müəssisələrinin rəhbər heyəti iştirak ediblər. Bu salonda başka programlar da uyguladık. Halk sağlığıdır. Diğer alanlarda da sosyopsikolojik destek yönünde sertifika eğitimini de gene birlikte bu salonda gerçekleştirdik. Bu projenin hayata geçirmesinde tabii ki Türkiye'nin köklü insani yardım kuruluşu TİKA'nın büyük katkısı var. Bu yönüyle TİKA'mıza teşekkür ediyoruz. Ve bundan sonra da özellikle kurumlarımızın birbirleriyle daha da yakınlaşması anlamında insandan insana köprü kurmada bu akademik bilgi bölüşümünün, paylaşımının değerli olduğunu düşünüyoruz. Bildirim ki, icbari tibbi sığortanın tədbiqiyle xəstəxanalarımıza yeni maliyyələşmə mexanizminin əsası qoyulub. Tibbi işçilərin əmək haqqlarında ciddi dəyişiklikler həyata keçirilib. Beynəlxalq təcrübədə olduğu kimi adam başına ödənişlər tətbiq olunur. Qeyd etməliyəm ki, Türkiyədə keçirilən icbari tibbi sığortanın tətbiqində xəstəxanaların idarə edilməsi üzrə təlimlər, təlimə iştirakçıların bilik və bacarıqlarının təkmilləşdirilməsi sayəsində mühüm yer tutur. İndiyədək həm icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin, həm də tədbir aparatının, eləcə də tabelə tibb müəssisələrindən 72 nəfərə yaxın iştirakçı bu təlimlərdən faydalanıb. Fürsətdən istifadə edib icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə, Ankara Universitetinə, TİKA rəhbərliyinə, eləcə də digər tərəfdaşlara təlimlərin yüksək səviyyədə təşkilindən dolayı minnətdarlığımı bildirirəm. Məqsədimiz xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə dövlət tibb müəssisələrinin idarə etmə mexanizmini Türkiyə təcrübəsinə uyğunlaşdırmaqdır. Daha çox xəstəxana rəhbərini təlimlərə cəlb etmək məqsədi ilə Bakıda təşkil edilən 4 günlük təlimdə dövlət tibb müəssisələrindən 60 nəfər iştirak edəcək. Təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, korporativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi maraqlı mövzular tədris ediləcək. Nəzərimizə çatdıraq ki, Ankara Universitetinin Sağlamlıq Elmləri Fakültəsinin Səhiyyənin İdarə Edilməsi Bölməsinin professorları və Ankara Bilkənd Şəhər Xəstəxanasının mütəxəssisləri tərəfindən keçirilən təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, kooperativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi mövzular tədris olunur. Qeyd edək ki, səhiyyə infrastrukturunun gücləndirilməsinə, tibb işçilərinin bilik və bacarıqlarının artırılmasına yönəlmiş layihələr hər zaman TİKA'nın diqqət mərkəzindədir. Digər sahələrdə olduğu kimi səhiyyə sahəsində də Azərbaycan və Türkiyə əlaqələri bundan sonra da inkişaf edərək möhkəmlənməsinə şərait yaranacaq. Xəstəxanaların idarə edilməsinə həsr olunan 4 günlük təlim bu işə öz töhfəsini verəcək. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər.